Bismillahirrahmanirrahim bağışlayan və mərhəban Allahın adı ilə. Rəhman və Rəhim Allahın adı ilə başlayırıq. Sizləri salamlayırıq və xoş gördüyük deyirəm hər birinizə Ziya proqramından. Bəli, hörmət tamaşaçılarımız, hər zaman olduğu kimi bu gün proqramımızda bir Dini mövzu haqqında söhbət açılacaq. Bu gün ülüvi, ilahi bir mövzu haqqında söhbət açılacaq. Bu gün Allah Taala'nın iki önəmli sifətlərindən sayılan rəhmat və ədalət sifətindən danışacaq. Allah Taala eyni zamanda adildir, zülm etməz. Və eyni zamanda Allah Taala'nın ədalət sifətinin daha fövqündə dayanan rəhmet sifəti, yəni Allah Taala rəhimlidir. Hətta bizim bəzən zülmümüzə görə, günahımıza görə o rəhmet sifəti ilə bizi bağışlayır, bizi əhf edir. Amma hər halda ədalət və rəhmətin ikisi də ilahinin təzahürlərindəndir, Allah Taala'nın sifətlərindəndir. Bu sifət haqqında geniş müzakirə olunmalıdır. Ədalət nədir, rəhmət nədir və Allah Taala'nın ədaləti, rəhməti necə bizə qayna ola bilər ki, biz də həyatımızda, ictimai yaşayışımızda ilahi ədalətini göstərə bilək öz rəftarlımızla? öz ədalətimizi icra edək, öz rəhmətimizi göstərə biləş. Bu da özünə görə önəmli bir məsələdir. Vaxtda danışılacaq. Hörmətli alim, cənab Hüccətül İslam bəy Müslimin, doktor Rəsul Xızırlı ilə birlikdə. Xoş gəlmisiniz, cəm ustad. Yorulmayası inşallah. Şirin bir mövzudur, amma geniş bir mövzudur. Çünki iki sifət, ilahi sifəti və ikisi də özünə görə bir e, geniş bir e, qaynaq nəzəriyyə, məktəb, ədalət nəzəriyyəsi, rəhmat nəzəriyyəsi ki, hər ikisi Allah Taala'nın ulvi e, sifətlərindəndir. Amma mən ilk öncə istərdim ki, ədalət və rəhmətin qısa bir e, mənasını tamaşaçımıza buyurardız, sonra biz söhbətimizə davam edərdik. Auzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbishrahli sadri və yessirli amri vah halol uqdatan lisan yahqu qawli allahumma salli ala muhammad wa ala muhammad wa ajil farajahum allah taala inshaallah bize kömək eləsin bu 2 dənə məsələ ki yəni rəhmat və ədalət ilahini biz bu qısa vaxt içə bizim ixtiyarımızdadır o qəd ki imkan həddin imkan dairəsində biz buna izahlar verək. Ta əziz tamaşaçılar da bu iki mənanı yaxşı həzm eləsinlər. Yaxınca ollacağı səvadtdılar. Kitablara müraciət eləsinlər. Mən ilə söhbətim bu başından əvvəldə deyirəm ki, ədalət üzrə kitablar yazıb xüsusilə rəhmətdi şəhid mütəhərrinin adə adlilləhə səlat ki ona o yaxşı bir çox gözəldir. Fədalidir. Özündə bu azəri dilinə və ingilisi, fransız və ispaniyə və ərəbi bir çox dillərə tərcümə olub. Çox dünyada o canlı dilləri tərcümə olub. Şəhriyarın ədilah ilahiyyatı kitabı. Bu özündə öz əli ilə, öz qələmi ilə, öz o yazıdır. Fəlsəfi fikirlərinin hamısı təhri orda böyük baxmayaraq ki bu kitab artıq Ən 40 il bundan gə bax yazılıbdı amma ən bu dəqiqədə çox elə özünə yeri vardı. Bu Doğru. bir hədiyyə kimi idi ki, mən istədim Hı. bu başladıyam. Əgər mənim sözlərimdə e, nuxsan var ki, hətt-məndə var, bu kitabınla bəlkə o nuxsanlar aradan gedə. Gözəl kitabdır, bəli. Hər deyin məcə, demək ki, adalet ilə adından və rəhmət ilə adından məlumdur ki, Nə demək deməkdir? Nə deməkdir? Bu həyat rəhmat və ədalətlə qurulubdur. Vəsiət rəhmetu ala kulli şey. Yəni bu həyat qara Allahın rəhməti hər bir yerə əhatədir. Yəni bu rəhmat olmasaydı bu həyat olmazdı. Yəni onun Allahın rəhmaniyə sifətinin tilvasi təlaəlü və şuası bu xilqətin xil, yaranışındad, xilqətin yaranışıdır. Və bu gözəllik təkcə yaranışı yox, hər xilqət içində bu cür gözəl yaranıb. Tamam. Gurur ki gəmat semavat vəl-ərs bil, bil adli. Ədli. Əgər bu rəhmətdə hər nə öz yerində olmasaydı, bu rəhmət özün göstərə bilməyəcəyiydi, cilvlənə bilməyəcəyiydi. Yəni adalet ilahının adaləti rəhmətin şüasındə və şüa rəhmətdə adalətin şüasındə belə bir həyat və belə bir varlığı bəşəriyətə veribdi. Doğru. Yəni birbaşa Allah təala rəhmət sifəti ilə Rəhmaniyyəti ilə, mərhəmancılığı ilə, zatında olan Rəhman və Rəhim sifətləri ilə yaradır, yaradanda da ədalətlə yaradır. Hər bir şey öz yerində oturur. Bu xilqətdəki ədalətizdir Allah təalanın. O ki, siz burdunuz, o məndə istəklə sözlərini şə. Ədalət budur ki, hər nə öz yerində olsun. Buna deyər atolaət. Bəl. Yəni əgər bir nəfər insan ki, aqlı yoxdu, Allah ona çox versə, bu xilaf ədalətdir. Ədalətin əksidir. Yəni hər kəsanın öz qabiliyyətinə, öz şəraitində özündə olan potensiyelinə görə Allah Taala ona ona verir. Əgər bunu az verə ədalətsizlikdi, çox verə yenə ədalətsizlikdi. Adalet budur ki, hər nöz yerində oturur. Bu mə addalətin mənasıdır. İndi biz bu ümumi mənadan keçək rəhmat. O ki biz söhbətimizə başladı, o rəhmət-i ümumiyə Allah idi. Ki baxın, dünyanı bürüyübdü. Günəş çıxır hamı üçün. Hamı üçün. Müsəlmana da, kafirə də. Hamıya çıxır. Bu haman rəhmət-i am və sifət-i rəhmaniyyət çi? Bu dünyada Allah Taala hamiya vurub. Ya men yas'ala ve men lam yas'alhu. Ey Allah heç istəyənə də verirsən, istəməyənə də verirsən. Rəhmətuhu vəsıət. Vəsət də hamiya. Bu özün də Rəhman sifəti mubalighət-i ərəb dramatikində, yeah. yəni şişirtmə, ya siz nə deyirsiz ona? Şəkildə. Şiddətli şəkildə Yəni əsir gəlməyib bu dünyada hamiya verib. Özündə çox veribdi. Bəli. Çoxluq var içində. Bir sifəti də var Allahın həmon Rəhim sifətidir. Rəhim sifəti də xüsusi ilə öz bəyəndilmiş bu dünyada və axirətdə olan bəndələrinə, qullarına verəcəyidir. Yəni Rəhmaniyyət sifəti amdə ümumiyyəti şumul olur şamil olur bütün varlıq alamında mərhmiyət Allahın xüsusi bəndələrinə. Yəni nərə şamil olar? Ki, Cənnət rəhimiyyət asandır. Mən bu süfrəni açmışam. Hamı yeyir. Bu Allahın dünya bu həyatdan süfrədir də açıqdır. Amma bir süfrə varımdı məxsus onlar ki, insani, insaniyyətə 100%dılar. Mömin idilər. Xeyirxahdılar allərindən ayaqlarından bəşəriyyətə xeyir gələr. Heç bir insanı qorxutmaz, heç bir insana hədələməz, heç bir insana zülm eləməz. Heç kəsin qəlbinə dəyməz. Hamıya rəuf, mərhəmandır. Hamının xeyrini istəyir. Qonşunun uşağı müvəffəq olanda ürəyi şad olur. Dostu böyük dirçələndə məqamlara yetəndə sevinir. Yəni seçilənlər möminlərə verəcək. Bu da rəhim sifətidir. Bu da. rəhim sifətidir. Ağar rəhmət sifətidir. Əslində bu Rəhman və Rəhim sifətinin bir başqa ə, formasıdır ki, əm Allah Taala'nın bütün rəhməti kainatı bürüyüb peyğəmbərə gələndə Rəhmətən lil aləmin də bütün aləmlərə rəhmətdir. Bu da yəni Allah Taala-nın davamlı rəhməti də var və davamlı ədaləti də özəksizini taxıx ya varlıq. Baxın, rəhmet Quranda neçə şey deyir, rəhmet nə mənədir? Allahın rəhməti ya nə məne? Baxın, çox şeylərdə rəhmet adı olub. Hidayət rəhmətdir. Yəni biriçi Allah Taala deyim, mən onu hidayət elərəm, hidayət eliyən, yəni o rəhmet tap. Rəhmətullahun halına şamil olub. Ya biriçi düşmənin əlindən onu çıxaldır, onun düşməni ona düşmənin əlindən necət verir. Quran o ayətlərdə ona rəhmətcəmi. Yəni Allahın rəhmətinin halına şamil olubdur. Yağış yağır, ondan biz ilahi rəhmət. rəhmətidir. Yəni xalq içində deyəndə Allahın rəhmətidir. Allahın rəhmətidir. Allahın tələccüdü. Həmçinin digər nemətlər ki verir. Baxın, oğladır salih verir. Əlbətt məktəbində olmaq Əli ələssəlamə fəxrləmə böyük rəhmətdir. Böyük rəhmətdir. Bir var biz fəxr eləyə diye bizim böyüklərimiz Əliyov, Hasan, Hüseyn idi ki, tarix yığışıb onlar kimi misilsiz belə belə bəşər yoxdur. Biz bullara fərqləndir. Bu özü rəhmətdir. Yəni hər kəs bu neymətə məulistir, rəhmətdir. Yəni Allah Taala'nın rəhməti hər bir şəkildə özünü göstərir. Bu, yəni xüsusi rəhmət. Xüsusi, xüsusi rəhmətdir. Xüsusi rəhmətdir. yəni hətta xüsusi rəhmət özü də e bu növbə tamaşaçımızın diqqətini istəyirəm çatdıram. Bizim bəzən özümüzün, hətta mömin olsaq belə möminlərin belə ola belə ilahi ədaləti ilə ölçülsə, o qədər belə bir məqamda deyillər ki, xüsusi onlara hər hansı bir nemət versin. O da yenə rəhmət ilahidə. Allahın rəhmətində bir, bir kəlamı fəlsəfi məsələyənə işarə elədiz. Baxınız, hər nə Allah verir, rəhmət fəzlidir. Yəni belə dəy ki bizdə nə isə bir haqqi layiqik. Biz layiqdirik. Allah rəhmet. Yəni bu təarifsiz söhbətdir. Yəni belə dəy ki bizdə tərif eləyirlər. "Yə haqiqətən layiqdir." Çün əgər liyaqət də oza onu da Allah veribdi. Liyaqət də veribdi. Liyaqəti də Allah, Allah, Allah veribdi. Və məbikum min ni'metin min Allah. Yəni hər ni'məti Allah veribdi. Ol Al, hər ni'məti varınız da Allahdır. Baxırsınız, siz böyük nutqa qodrətiniz var. Gözəl natiq, gözəl ustad. Məs həm sizi deyirəm, həm məsələsiz sizi deyirəm elə. Çox qəlbe gəlmirsiniz. Baxın, bu nə mənadır? Rəhmətdir. Nə'mətdir. Nə'məti nutq. Nə'məti əml be ahkam-ı ilahi. Nə'məti yaxşı xanım adamın olmaq rəhmətdir, nə'mətdir. Yaxşı ar olmaq rəhmətdir, nə'mətdir. Oğlad olmaq, halal sürəhkə. Bular hamısı rəhmat-ı ilahidir. Və bunu hamısında da şükür eləmli. Ona görə-görə İmam Səccədə (ə.s.) deyir ki, ilahə sən hər bir şükrün özü bir şükür ist. Çünki onu şükrü verən qabiliyyətdə sən verirsən. Hər o nəfəs çi gedir? Onu da yana hər o nəfəs çi gəlir? Hər əsənin bir dənə şükürə ehtiyacı vardır. Hər halda rəhmət ilahəni hala e, nələr rəhməti aradan aparar? Rəhməti götürər. İcazə verir bu söhbətlərimizi bir balaca ə bəzi rivayətlərlə daha mübarizlə. Buyurur ki, rivayət müxtəlif bu mən layırəm, layırəm. Əgər sən birinə rəhm eləməsən, Allah da sənə rəhm eləməyəcək. Mehriban olsan, sən, sən, sən yoldaşına zülm eləsən, Allah da sən zülmü Allah da, yəni baxır, cəzalandıracaq. cəzalandıracaq. Yəni bu əlin üstündə bir əl var. Sən amma rəhmətli oğuldu və əlləvə xalqıva cəmiyyəti və, xalqı və, cəmiyyət və onu göstərsə o da sənin başından tökəcəkdi. Əlbəttə. Amma sən əsir gəlsən, o da sənə əsir gələcəkdi. Baxız, mən layır, la la la. mən layır həmun nas layırəhmu llah. Hər kəs xalqa rəhmləməzsə, Allah da ona rəhmləməz. Mən layırh tumnər rəhmə. Ya mən la bə Hər kəs rəhmlə məsəl rəhmetin qabsaln icazə verirəm mən duay kumeldən bir nəsədənə nöqtə var burada ona xoş olar ki mən ona işarə edim. Hər halda bu nəq qərarə gəlirik ki Allah Taala özü rəhmet sifətinə kimi alişdir. Bizdən də İslam peyğəmbəri, bizdən də ilahi dinlər xüsusilə Əhlibeyt buyurduğu çalamlarda rəhmet tələb olunur. Yəni deyir ki, Allah necə mərhibandır, görək sən də mərhəmân olasan. Siz də mərhəmân olasız ki, Allahın bu xüsusiyyətini özünüzdə əks edəsiniz. Can ustad, əgər məsləhət görürsünüzsə biz sizdən o duay-kumeylin də ki, ə gözəl şərhini inaniram ki, buyuracaqsınız. Mövzuyə görə bir sujeti hazırlar, onu birlikdə eşidirik və sonra söhbətimizi elə qaldığımız yerdən davam edəcəyik. Allah Teala adaletli və mərhəmətlidir. Allahın öz bəndələrinə zülm etməsi, heç bir səbəb olmadan kimisə cəzalandırması qeyri-mümkündür. Uca Allahın öz maddəsini əməl etməməsi, layaqətsiz və günahkar şəxslərə peyğəmbərlik, imamlıq məqamı bəxş etməsi və onun ixtiyarında müxtəlif möcüzələr qoyması da qeyri-mümkündür. Allah Teala heç bir vaxt öz bəndələrinə zülmü rəva görməz. Çünki zülm bəyənilməz və iyrənc bir əməldir. Zülm ehtiyac və nadanlıq üzündən baş verir. Bir halda ki, Allah Taala hər bir nöqsandan pak və münəzzəhdir. Qurani-Kərimdən Nisa surəsində buyurulur: "Həqiqətən Allah heç kəsə zərrə qədər də olsun zülm etməz." Yer üzündə baş verən müxtəlif xoşa gəlməz və acı hadisələr bəzən Allah Taala'nın öz bəndələrini pis aməllərinə görə cəzalandırmasıdır. Bəzi xoşa gəlməz hadisələr isə insanları qəflət yuxusundan ayıldımaq məqsədi daşıyır. Bəzi müsibətlər və ağrı-acılı hadisələr isə insanın öz əli ilə yaranır. Başqa bir ibarətlə desək, bu müsibətlər insanların öz əməllərinin nəticəsidir. Rəc surəsində oxuyuruq: "Allah xalqın bir şeyini özləri dəyişdirmək istəməyənədək dəyişməz." Bəli, hörmətli tamaşaçılarımız, ilahi rəhmətindən və ilahi ədalətindən söhbət açırıq və bu qərarə gəldik ki, Allah təalanın ədaləti ilə çartına düzgün şəkildə yerinə oturub, amma xilqətin yaranışında ilahi rəhmətin təcəllasıdır, təzahürüdür və Allah təalanın rəhmətində Rəhman, Rəhim mənasında geniş açıqlandı. Buyurduz Rəhman Allahın e, ümumi rəhmətidir ki, hamiya şamil olur mömin, qeyr-mömin, müsəlman, qeyr-müsəlman, amma Rəhim sifəti xüsusi möminlərə aidd olunur. Duay Kumeldən buyuruduz. Bizim bəhsimiz budur ki, nə isə nələr var, rəhməti götürür. Hmm. Bəli, Allah rəhmətini uzadır. Allahum mağfirliya dunuballati tahtukul isam. Yəni günah rəhmət axarlardan aparar. Allahum mağfirliya dunubetul tunzulun niqam. Yəni günah rəhmət yox, nikmət gətirir. Bəla gətirir. Allahum mağfirliya dunuballati tuqirun niam. Günah ki, nimətin yerinə cənəb bəla olar. Allahum mağfirli ya zunubəlləti tahbusə tu'a. Bəzi günahlar var da, duanın qabağanalar. Dua elirsən, qəbul olunmur. Allahum mağfirli ya zunubəlləti zunubəlləti tunzülul bəla. Bəzi, Bəzi günahlar. Bəs o ki, rəhmətin qabağanalar, qarşınalar günahdır ki, müxtəlif günahlardır. Hı -hı. Bu bir Müxtəlif. günah də günah deyəndə bəzən müxtəlif mənalarda həm, ola bilər. Həm haqqsız, həm məqbuldur. Amma o, ən geniş mənası bizim mövzumuza uyğun olsa, rəhmətdən uzaq hər bir hərəkət əslində günah hesabına düşür. Ata-anaya ağ olmaq, evdə qadını döymək və uşağı demə qadının əri incitməsi. Bular hamısı rəhmətin ziddini olan sifətdir, bəli. qəzəb sifətincə və bu da günaha tamam səbəb olur. Tamamilə. Adalətsizliyin özü, çünki bəli. biz ilahə ədalətindən danışırıq. Ədalətsizliyin özü ən böyük günahdır. İndi nə isə bəzən adam deyir, "Xoş, sual verlikcə, xoş, Allah cəsar adildi. Bu problemlər nə mənədir? Bu çatışmazlıqlar nə mənədir?" İndi baxın, biz həminki bildiyi Allah rəhmətdir. Axtaraq görəğinki bu çətinliklər, ya bəzən hiss olunur ki, "Ju ya ədalət yoxdur, ju ya." Əvvəla fərzi fərzi gə, düşüncəmiz. O onun bir ayrı səbəbləri var. Bəzən də Allah Taala müəyyən səbəblərə görə bəz bəndələrini müəyyən səbəblərə görə nə ilə? Birinci baxırsan, günah eləyəndə çətinlik görəcəksən. Deyir ki, günah eləsən düyünləşəcək işin. Bu ki, xalqın işi də rəs gəlmir, o günahdandır. Hər bir günahın, gözünüb naməhrəmə baxdın, tövfik olmur, gecə namazı qılmayacaqsən. Məsəl üçün. Şey, və deyək, hər icazə çalışma. Ya yəni, bəzi insan çalışmır, deyir, nəyə görə məsələn, qonşunun bu qədər vardı, mənim yoxumda. O gecə gündüz çalışıb zəhmət çəkib, mən zəhmət çəkməmişəm. Əslində bu ilahi ədalətdir. Yəni, yəni bəzən bizim meyarlarımızda da dəqiq olmalıdır Allah təala. Qurani-Kərim ayələrimizdə də var idi. Ədalət genişdir. Ədəb ribayətdə də var. Amma bəzi çətinliklər ki, gəlir, orada insanlar sıxılırlar. 3 də nə səbəb var. Biri budı ki, insan öz səhridir. Sən öz səhvinə və hərəkətinə məshvərət eləməcənsən. Məsləhətləşməcənsən, müxtəlifi mütəxəssis olubcansan. Gedibcə malın batıbdı. Məsləhətləş edin. Hə burda gözəl buyurdunuz. Ola bilər bəziləri deyər, mən çalışdım axı, çalışmısan, düzgün yerdə çalışmamısan. Bu da buna ilahi ədalətində var idi, azəri idi, deyir, məsələn, mənə dey istixara ilə Mən bu ticarət elmi öyrətdim, pulum var, təxəssüsündədir elə. Bu nə daxlı var istixariyyədir? Nə gözəl buyurmusunuz. Ondan sonra bəzən var Allahın imtahanlarıdır. Allah pulu verə bil və gözəlliyi verirsənə, deyə bu gözəlliyi necə saxlayacaqsan bu nemətdir? Bu cazərliklə xalqın gəncələrini yoldan çıxardacaqsan, ya bu pulunla xalqa zülm eləyəcəksən, ya kasıplandırır göy imanın yox olur səni. Sənə pis də cənnət düzəldə. Hər kəsən bir şeylə gedir cənnətə. Bəs bir də bu adaletdəki bəzən görsən biz bəzənə çatışmazlıqlarla görülür, hiss edilirlər, o budur Allahın imtahanlarıdır. Doğru. Allah gözün adam bir də nə əzizin gələr əlindən alır. Cürs. Bunun ayrı. Əvvələn sən səbir edəsən sənə məqam verəcək albeta həm bu dünyada bu dünya üçün ömrü kəmdi, azdı, qıszadı, axirətdə o verəcək. Yəni ədalət elə budur. Hətta məadın olmasa axirə dünyasını olsa, Allahın ədaləti əsasında da deyirik ki, bu dünyada yaxşı insan əgər bu dünyada bəhrəsini görmüsə, Allahın ədaləti bunu səbəb olacağıq, cənnət verisin ona. Əhsən. Yəni məad ən böyük dəlildir Allahın ədaləti. Allahu Taala qabri, qəbrə barzax Allahın adaletidir. Yəni biri ki bu yanda bir ömzləyir, dün, xop bu dünyada onun cazası kifayət deyilmir. Bu cəhəllərə dünyada nə cəza verirsən? Eləcə bir cəhənnəm ola əbədi Hı. ola ki, itlər orada yanar. Bu idadə də ədalətə bunlar, Maviya və əmsalı bunlar, Əbu Sufyanlar, Fəronlar, Fəronlar bir ömrü xalqın oğlan uşaqlarını öldürdü analar göz yaşları. Xo, indi bu dünyada bu qısa bəzən bu, pəslə biz belə qərarə gəlirik ki, ədalət ilahi ya məsəl zəlzələ gəlir. Yaxşı. Xo, bu zəlzələ gəlir ya bir seyir gəlir. Baxın, misal üçün deyirəm, və zəlzələ gəlir ya da bizim çünçüdür, Yapaniya çünçüldənmi? Biz zəif tikilib binaları. Yəni Bu bu bir, bir də bəzi insanların bəzi əməllərinin nəticəsidir. Yerim başına bir bəla gətirsən, zəlzələ gəlir. Ya yo, deyə zəkatını verməsən, dolu yağdırıram sənə. Yəni insanların əməli reaksiyadır nəticəd əksləməldi. Hətta əksil əməli də biz həmişə əlbəttə özümüz deyə bilmər. Hədislərdə ümumi şəkildə deyilib, amma hmm. bu əksiləmə bu gün məsələn bu şəhərdə zəlzələ olubsa, daha gürədə ya başqa bilmər. Bax, mısəl üçün deyirəm. Bizim rivayet var ki, biz biləsən, ehtimalı deyildi də. Olan rivayet deyə o, o yerdəki zina çox olsa, zəlzələ o rol oldu. Hmm. Amma mən deyirəm ki, hər zərcələyə o vaxt deməli var. Bu, bu səbəb-nəticə biz bilmirik. Bunların hamısının müx müxtəlif səbəbləri var. Hmm. Biz elə biz o vaxt tam yəqin şəkildə deyə bilmirik. Hmm. Amma yəqin şəkildə bilirik ki, elmimiz ola yəqin şəkildə yalnız bu ittifaq bu məsələyə gətirib oldu. Doğru. Onu yox, ümumi şəkildə var deyək, günah bəla gətirir. Bəla gətirir. Bu var. Çalışmamaq yalan danışmaqlar, bir-birinə zülm etmək. Hətta cənabsa bayaq axirət məaddəsə bətcədi. Bizim də verilmişimizin çünki mövzusu həm ilahi ədalətdir, həm ilahi rəhmətdir. Əslində e, kəfirlərin və çafir deyəndə firavun kimi məxfus olan insanları hitl edirlərin əbədi cəhənnəmdə qalmağa ilahi ədalətdir. Amma bizim özümü deyirəm, bizim kimi sadə möminlər inşallah cənnətə getməyə bu ilahi rəhmətdir. Rəhmə. Ədalətlə olsa bizim o qədər səhflərimiz Də. var ki, hər zaman səhflərimiz qələbə qazanır. İlahi mərhəmansılıqdır ki, inşallah bizim nə qədər səhflərimiz var. Bizim vaxtımız demək olar ki, 2-3 dəqiqə vaxtımız var. Dəqiq. İcazə verirsiniz, mən 2-3 dəqiqəyə baxın, peyğəmbər buyurur, Allahın 100 dəna qə qa rahmet qapısı var. Yalnız bir dənəsini bu həyata veribdi ki bu rəhmet dünyadadır. Qiyamətdə 99-unu da verəcəkdi. İnşallah. Yəni bir dənə verib budur. Bu peyğəmbərdən rivayətdir. Deyir Allahın rəhməti bu sözü dedim təfsir nümunədə nümunədə olan sözdür. Aya məkarim şiraz. Aya məkarim şiraz. Ya buyurur ki Allahın rəhməti belə müsəddididir ki Şeytan da təməyəliyəcək ki, bəlkə Allah onu bağışlayar. Bu da bir ayətdir. Gözəbə ayətdir. Bəli. Deyir ki, şeytan da təməyəliyəcək ki, bəlkə Allah onu bağışlayar. Görəcək bu qədər rəhmat paylanır deyəcək bəzən. Deyir ki, şartlayır. hətta Muaviya hususunda var, Muaviya deyirlər, sən niyə bu qədər xəyanət elirsən? Niyə bu qədər Əli əleyhissəlam əksinəsən? Niyə bu qədər zülm edirsən xalqa? Məcəld qiyamətdə yoxdur, qiyamətdən qorxmursan? Qiyamət var, maviyə deyir ha. Qiyamət var, amma Allahın rəhmətinə mən ümid edirəm. Allah onda Allah, onun Allahın yo. ədaləti şamil olacaq. Onda Allahın yox, etdiyiniz zulmlər amma yo. bu bu onu göstərir ki, İslam qaynaqlarında nə qədər rəhmətə giriş verir. Yox ki mən söhbət elədi dedi, bərzəx aləmi özü birdana ədalət ilahidir. Bəzi insanların günahları, məsəl namazın qılmayıbdı, kötək yecə. Amma o şəhət bərzəx aləmində elo təsviyəsa bola. Bə əlbəttə hesab təmizdənə. Təmizlənə. təmizlənə. Ah. Əhləbeyt, əhləbeyt bəyanənlər, əhləbeyt sevənlər, əhləbeytçilər, uluca əhləbeyt örnəçlər idi. Onlardan da cərilər, onları sevilər, onlara inşallah cəhənnəm odu olmayacaqdı. Ah. Amma Allah burada partbazlıq eləmir ki, Məlum. fərq qoymayacaq. Hər müaviyə kimi şəxslərə buyursunuz, onlar da kim müaviyə kimi yaxdı da onlar cəhannəmə gedəcək. Yəni məqsəd budur ki, baxınız, Allah burada seyyid, qeyriseyidə fərq qoymayacaq. Əlbəttə. Nə biri, nə müəyyən peyğəmbərin yoxda. yoldaşıdır, bu, peyğəmbərin yoldaşı olmaq, seyyid olmaq, bunların heç daxiləti yoxdur Allahın ədalətində. İc rəhmətindədir. Ay rəhmət. Yəni Allah rəhməti varsa rəhmət. hamıya. O ki yəni. örnəkdir, o ki yəni ölçü nədir? Əməl. Əməl. Təqvat. Mən bu bir dənə icazə veriz bunu da deyim. O budur de ki, e, təəssüf olsun ki, biz bəzən söhbətlərimizdə sözü bücür deyirik ki, məsələn, bir nəfər məsəl üçün ha, bir dənə məsələn, bir dəm bir dən bir günah elədi də, o getdi cəhənnəmə. Yox. Elə şeyimiz yoxdur. Cəhənnəm Allah tövbə qapısını açıb qoyubdur. Bəli. Bax, al cəhənnəm, lacuc, anud. İnatçıların, zalimlərin, ulları ürəkləndirib bu qədər rəhm yoxdur. Bəşəriyyətin qan töküllər, Filistində baş çəkillər, Qarabağda qan töküllər. O qan tökənin. Xoş, bu yondan da hər kəsəndə səhv eləsə, elədiyicə cazalanacaq günahına görə cəzalandırılır. Günahını görə cəzalandırılacaq. Bəli, kafərlər, inatçılar, ləcizçilər, inatçılar, inatçılar, böyük zalimlər, firunlar qiyamətdə xalideynəfiha. Əbədi cənnəmdilər. Cəhəllə. Amma əhlbeyt istəyənləri, möminlər, müsəlmanlar, bunlara əbədi yoxdur. Cəhənnəmə gedəcəklər. Onun bir dadını belə zoq. İnneke entel azizul. Sən bu dünyada çox bəğa ə e, noz elirdin. Çox böyq oğlu kəftə idin, çox böyq oğlu halı xoşu idi. Hamıya zülm elirdin. İndi cəhbruranınla da dadın. Əlbəttə cəza onu cəzalandırdı. Bəli, hər cəzalan, hamı cəza. Günahkar cəzasını çəkməyə yəni, bilə, ilahi ədalətdir. Ədalət, məat, qiyamət, bərzəx, aləmi və bu bəlalar ki, görürük, bunlar eyni ədaləti ilahi dir. Çox təşəkkür edirəm cənab müəllim. Bu gün eləyə bildik 2 dənə geniş bir məsələ, ilahi ədalət və ilahi rəhmətə qısa bir vaxtda da olsa e, tamaşaçımıza xatırlatdaq və çox gözəl də buyurdunuz. Bəhrələndiksiniz e, məhzlənizdən bir daha minnətdaram sizə. Bəli əziz tamaşaçılar, bu gün Allah Taalanın ulvi sifətlərindən olan rəhmət və ədalət sifətindən söhbət açdıq. Doğrudan da Allah Taala ədalətlə rəftar edir. Amma rəhməti ilə bizi bağışlamasını Allah Taala'dan istəyirik, diləyirik. Allah Taalanın rəhmətinə hər zaman ehtiyacımız var. İnşallah ümidvaram Qurani Kərim'in ayələrində Bismillahir-Rahmanir-Rahim bağışlayan və Rəhman və Rəhim Allahın adı ilə davamlı surətdə öz adını xatırlaması bir daha uca Allah'ın mərhəmancılığını göstər. Sizi mərhəmân Allah'a təhsil edirəm. Sağ olun, salamat qalın.